Salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 20 buraxılışıyla studiyada Nərmin Salmanovadır. Əvvəlcə bu saat olan əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Minlərlə Laçınlı bu il öz doğma diyarına qayıdacaq. Zabux kəndində mindən çox insan yerləşəcək. Sus kəndində isə 300-dən çox insan yerləşəcək. Prezident İlham Əliyev mühüm açıqlamalar verdi. Dövlətin görən gözü, onlar həmişə sayıqdılar. Dövlət Təhlükəsizliyi Xidmətinin yaranmasının 104 illiyi ilə bağlı reportaj İTV Xəbərdə. Ağ Şəhər bulvarında niyə millət vəkilinə müsahibə verməyə qoymadılar? Özümü çox alçalmış və təhqir olunmuş hiss etdim. Təfərrüatları İTV Xəbərdən biləcəksiniz. Paytaxtın mərkəzində qanunsuz olaraq yerüstü piyada keçidi necə tikilib? Dəfələrlə qanunsuz olaraq tikintisi həyata keçirildi. Hazırda nəhayət ki, keçid sökülür. Əməkdaşlarımızın araşdırması. Tikilsəydi, gözəl, müasir stadion olacaqdı. Gördük, 3 gün hamısı qalıb yağışın altında, sökülür, taxılır, uğruyur, dağılır da stadion. Futbolu kimi özü də məhv olan Şirvan stadionundan reportajımız var. İndi isə daha ətraflı. Bugün biz Azərbaycan-Ermənistan sərhədi istiqamətində çox əlverişli mövqelərə sahib olmuşuq və bu mövqelərdə özümüzü gücləndiririk. Bu mövqelərdə qalacaq. Əlbəttə ki, Laçın rayonunun təhlükəsizliyi ilə bağlı başqa addımlar da atılır, tədbirlər görülür və bu tədbirlər imkan verir ki, orada qayıdacaq soydaşlarımız rahat təhlükəsizlik şəraitində yaşasınlar. Bu sözləri Prezident İlham Əliyev Məsim Məmmədova Laçın rayonunda xüsusi nümayəndəsi təyin olması ilə əlaqədar qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, minlərlə insan artıq bu ilin sonuna qədər Laçın şəhərində yaşayacaq və Laçınlılar bu il öz doğma diyarına qayıdacaqlar. Həm Laçın şəhərində, həm bir neçə kətdə, xaricdə yaşayacaq. Bununla paralel olaraq Zabux və Sus kətlərinin tamamilə yenidən qurulması prosesinə start vermişik. Zabux kəndində mindən çox insan yerləşəcək, Sus kəndində isə 300-dən çox insan yerləşəcək və Zabux kəndində xaricdə yaşayan ermənilər, bax, bu yenə də deyirəm, o cinayəti törədən Ermənistan dövləti ilə birlikdə bir kənd salmışlar, evlər tikmişdilər. O evlərdə indi bizim hərbi birləşmələrimizin şəxsi heyəti yerləşir. Ancaq Zabux kənd sakinləri üçün tamamilə yeni kənd salınır. Bununla yanaşı bildirməliyəm ki, Güləbirt və Qorçu kəndlərinin baş planı mənim tərəfimdən təsdiqləndi. Güləbirt kəndində 2400, Qorçu kəndində isə 1300 insanın birinci mərhələdə yerləşməsi nəzərdə tutulur. Yəni, bax, bütün bu rəqəmləri, gətirdiyim rəqəmləri nəzərə alaraq hər kəs görə bilər ki, yaxın gələcəkdə bu il və gələn il biz Laçın rayonuna haradasa 10 minə yaxın, bəlkə də çox keçmiş köçkünü yerləşdirəcək. Onlar həmişə ayıq sayıqdılar. Biz sakit yata bilək deyə onlar gecə-gündüz fəaliyyət göstərirlər. Bəli, bugün məhz onların günüdür. DTX-nin yaranmasından 104 il ötür. Onları təbrik edirik, gələcək fəaliyyətlərində də əzmdən, fəxrindən xidmət etməklərini arzulayırıq. Düzdür, xüsusi xidmət orqanının yaranma tarixindən bugünədək olan yoluna tam nəzər sala bilməsək də, əməkdaşımız Rəksana Nəzirova bizə onlar barədə danışacaq. Onların əsas missiyası dövlətin təhlükəsizliyini təmin etməkdir. Əməliyyatlarda qətiyyətli, çevik, peşəkardılar. Onlara sarı gəlməyimiz dəvəsi yeri deyil, çünki bugün Azərbaycanın təhlükəsizliyi orqanlarının yaranmasından 104 il ötür. Görünməyən qəhrəmanlarımızın göründüyü işlərindən, apardıqları uğurlu əməliyyatlardan az da olsa məlumatımız var. Növbət dəqiqələrdə izləyəcəyiniz xüsusi reportajımızda isə bildiyiniz xüsusi tapşırıqların bilmədiyiniz, eşitmədiyiniz detallarla sözləşəcəyik.
Milli maraq və mənafiyin hər tərəfli qorunub təmin olunması onlardan az əmək tələb etmir. Düşünülmüş və məqsəd yönlü strategiyanın qurulması üçün gecə-gündüz demədən xidmətlədilər. Heç də təsadüfi deyil ki, son illərdə terrorçuluq fəaliyyəti ilə məşğul olan onlarla silahlı dəstə zərərsizləşdirilib, onların tərkibinə daxil olan cinayətkarlar isə məsuliyyətə cəlb olunub. Son illər dünyada əsas təhlükələrdən birinə çevrilən kiber cinayətlərin qarşısını almaqda da bir sıra uğurlu əməliyyatlar aparılıb. Onlara qarşı Dövlət Təhlükəsizlik Xidməti tərəfindən mübarizə aparılır, özü ki, yüksək səviyyədə. Sözsüz ki, bu kanallar izlənilir vaxtı-vaxtında. Doğrudan da deyək, onların bizə qarşı yönəlmiş poçuluq fəaliyyəti müəyyən olunursa, o vaxtı onun qarşısı alınır. Müasir Dövlət Təhlükəsizliyi Xidmətinin formalaşmasında Ulu Öndər Heydər Əliyevin böyük əməyi, şəxsi misilsiz xidmətləri olub. Dövlətin təhlükəsizlik yaxud kəşfiyyat orqanı o vaxt qalib gəlir. Öz vəzifəsini layiqincə yerinə yetirir ki, orada peşəkar kadrlara və iş üslubu olsun. Dövlətimizin, xalqımızın təhlükəsizliyini təmin etmək peşəsinə sahib olmaq hər bir vətəndaş üçün şərəfli vəzifədir. Çünki Təhlükəsizlik Təşkilatının əməkdaşları cəmiyyətdə yüksək etimada, eyni zamanda yüksək səlahiyyətə malikdirlər. Gərək hər bir əməkdaş bunların müqabilində öz məsuliyyətini dərk edə bilsin və üzərinə düşən vəzifəni yerinə yetirə bilsin. Məhz bu prinsipləri 1944-cü ildə Dövlət Təhlükəsizliyi orqanlarında işə başlayan Ulu Öndər əsas götürərək 25 ilini vətən keşiyində keçirir. O dövrdə gənc Əliyevin reallaşdırmalı olduğu məqsədlər də az deyildi. Dövlət orqanını güclü etməklə yanaşı, milliləşməsini təmin etmək. Niyə? Çünki onun təhlükəsizlik orqanında xidmətə başladığı zaman azərbaycanlılar orada azlıq təşkil edirdi. 53-cü ildən sonra orqanlarda çox gözəl Azərbaycan kadrları yetişmişdir, inkişaf etmişdir. Həm kəşfiyyat, həm əks kəşfiyyat sahəsində, bütün başqa sahələrdə bu orqanlar azərbaycanlaşmışdır. İnkişaf eləməkdən üçün bu intellektual insanlar lazımdır. Amma onlar o dövrdə hamısı məhv eləmişlər. Ya məhv eləmişlər, ya sürgün eləmişlər Sibirə. Və onda da deyir, mən 50-ci illərdə bölmə rəisi təyin olandan sonra baxdım, gördüm ki, mən üçün heç bir günahı olmayan şəxslər üçün repressiya olunublar. Onları repressiya eləyən deyək, silah üçlüklər idi. O üçlüklərin də əsas kimlər idi? İkisi erməni idi, biri qeyri-millətlər. 25 illik fəaliyyəti dövründə Ulu Öndərin şəxsən iştirak etdiyi əməliyyatlar da az deyildi. Alagöz, ondan sonra radist, naturalist, belə çox mühüm belə bir işləri olub, onun rəhbərliyi altında bu işlər aparılıb. Bu işin mahiyyəti incəliklə aparılması, Azərbaycana qarşı yönəlmiş pozuculuq fəaliyyətini maharətlə qabağını alıb. Hər zaman hazır vəziyyətdədilər. Ölkəyə yönəlmiş hər bir terror planının qarşısını dərhal almağa, nüfuza xələl gətirəcək cinayət cəhdlərini aşkar etməyə. Ölümlə üz-üzə, göz-gözə olsalar da ölümdən qorxmurlar. Onlar üçün vəzifə bir, amal birdir. El arasında qara maskalı, ağ niyyətli adlandırılmaları da səbəbsiz deyil. Respublikanın reputasiyası, imicinə necə xələl gətirmək olar deyə düşünsəniz, ağla ilk gələn söz terrorçuluq olacaq.
Avroviziya 2012 mahnı müsabiqəsi ərəfəsində Azərbaycanda silsilə terror aktları həyata keçirməyi planlaşdıran Vüqar Padarov və Əlbir olduğu digər cinayətkarlar kimi. Eləcə də Qartal xüsusi təyinatlı dəstəsi tərəfindən Qusarda keçirilən antiterror əməliyyatları zamanı zərərsizləşdirilən Meşə Qardaşları Təşkilatının üzvləri kimi. Sözsüz ki, bizi istəməyən dövlətlər çoxdur. Bugün də çoxdur. O vaxtı da çox idi. Bizə yönəlmiş xarici xüsusi orqanların, bizə düşmən olan xüsusi xidmət orqanların məqsədi də o idi ki, burada o çirkin əməllərini həyata keçirmək və Azərbaycanı nüfuzdan salmaq. Amma xüsusi xidmət orqanları həmişə ayıq-sayıq olub. Dövlət Təhlükəsizliyi Xidmətinin heyəti xalqa birbaşa görünmür. Bir sözlə, gözə görünməyən cəbhədə işləyirlər. Dövlət naminə bu yolu seçənlər 44 günlük vətən müharibəsində, haqq savaşında da öz tövbəsini veriblər. Biz xoşbəxt insanlarıq ki, 44 gün müharibədə qalib gəldi. Müharibə dövründə iki cəbhə var idi. Bir ön cəbhə, bir də iki arxa cəbhə. Biz hamımız minnətdarıq bizim Ali Baş Komandana, həm də ki, bizim əsgər və zabitlərə. Müharibə başladığı ilk gündən Dövlət Təhlükəsizliyi Xidmətinin fədakar şəxsi heyəti düşmənlə mübarizə işinə səfərbər olundu. Əsgər və zabitlərimizin müəyyən marşrutlar üzrə hərəkətinin təhlükəsizliyini silahlı qüvvələrimizi qabaqlayıcı əməliyyat və əks kəşfiyyat məlumatları ilə təmin etdilər. Əlqərəz, bütün güc və qüvvət zəfər bayrağını dalğalandırmağa yönəlmişdi. Əbəs yerə deyil ki, bugün Dövlət Təhlükəsizliyi Xidmətinin sıralarında 6 vətən müharibəsi qəhrəmanı xidmət edir. Müharibə zamanı ön və arxa cəbhədə göstərdiyi fədakarlığa görə xidmətin 7 əməkdaşı Zəfər, 11 əməkdaşı Qarabağ ordeninə, xeyli sayda əməkdaş isə digər orden və medallara layiq görülüb. 100 ildən çoxdur ki, Respublikamızın müstəqilliyi və suverenliyinə, ərazi bütövlüyünə, konstitusiya quruluşuna, iqtisadi, müdafiə və digər milli maraqlarına zərər vura biləcək ayrı-ayrı şəxslər və yaxud təşkilatlar məhz bu peşəkarlar tərəfindən aşkarlanır. Onlar olan yerdə kəşfiyyat, terror, təxribat və s. pozuculuq əməllərindən söz belə gedə bilməz. Xarici Azərbaycana qarşı artan təhlükəni aradan qaldırır, ölkəmizi daxili ünsürlərdən qoruyandılar onlar. Dövlət Təhlükəsizliyi Xidmətinin xüsusi təyinatlı dəstəsi hərəkətə keçirsə, deməli o tapşırıq da olduqca xüsusidir. İctimai televiziya adından təhlükəsizliyimizin əsas sütunu olan xidmət əməkdaşlarını peşə bayramı münasibəti ilə təbrik edirik. Növbəti tapşırıq növbəti uğurlu nəticə deməkdir. Odur ki, onlara hər tapşırıqda uğur və müvəffəqiyyət arzulayırıq. Rəqsanə Nəzirova, Samir Musayev, Orxan Qurbanov, Zaurağ Amir, Namiq Ağayev, İTV Xəbər. Ölkədə getdikcə artan kiber təhlükəsizlik çağırışlarına cavab olaraq Respublikanın Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi İsrailin texnologiya üzrə ən nüfuzlu ali təhsil müəssisəsi Texnion İnstitutu ilə birgə Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzini təsis edib. Üstəlik, qəbul şərtləri də çox sadə. Bir ölkə üçün onun kiber təhlükəsizlik imkanlarını gücləndirmək, bu sahəni daha da dirçəltmək və milli kiber ekspert bazası qurmaq onu daha da möhkəmləndirən amillərdən biridir. Bu təcrübəni Dövlət Təhlükəsizlik Xidmətinin kiber mühitdəki fəaliyyətini genişləndirərək təkcə kiber cinayətkarlıqla deyil, kritik infrastruktura daxil olan dövlət və özəl sektorun kiber təhlükəsizlik məsələlərinə də nəzarətə ələ alması ilə öyrəndik. Dövlət Təhlükəsizlik Xidməti Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi eyni zamanda Texnion Universiteti ilə birlikdə yüksək ixtisaslı mütəxəssis və təlimçilərin yetişdirilməsində əsas rolu üstlənən kiber təhlükəsizlik mərkəzi məhz bu məqsədlə yaradıldı. İnternetin hər yerdə mütəmadi istifadə olunması kiber təhlükəsizlik sahəsində də inkişafa ehtiyacı artırır. İsraildə kiber hücumun hər növü ilə bağlı kifayət qədər təcrübəmiz var. Təcrübəmizi dost ölkə Azərbaycana ötürməyimizə sevinirəm. Gələcəkdə təkcə kiber təhlükəsizlik üzrə deyil, big data, data elmləri, virtual reallıq sahələrində də əməkdaşlıq edəcəyimizə ümid edirəm. 2000 nəfəri müraciət etdiyi mərkəzə imtahan və müsahibə mərhələlərindən uğurla keçən 60 nəfər cəlb olunub. Keçirilən təlimlərdə 3 sahə üzrə mütəxəssislərin hazırlanması planlaşdırılır. Komandalar kiber hücum, kiber müdafiə və analitika üzrə ixtisaslaşacaqlar.
Bura isə qırmızı komandanın otağıdır. Qırmızı komandada olanlar kiber hücum həyata keçirənlərdir. Yəni kiber hücum üzrə müxəssisləşəcəklər. Qırmızı komanda mavi komandanın əksinə kiber hücumu həyata keçirənlərdir. Mavi komanda isə kiber hücumu dəf edənlər, yəni dəf etmək üçün ixtisaslaşacaqlar. Qeyd edeyim ki, bu otaqda 20 nəfərin simulyasiyada rahatlıqla iştirak etməsi və praktiki bacarıqlarını təkmilləşdirməsi üçün hər bir şərait qurulub. Tələbələrimiz əladılar, motivasiya aldılar və təlim üçün özlərinə zaman investisiya edirlər. Bu isə bizə kritik infrastrukturu qoruyacaq yeni generasiyanın kiber ekspertləri barədə inam verir. Üçünlük dövr ərzində təxmini 1000 mütəxəssisin hazırlanması nəzərdə tutulmuşdur. Bütünlüklə proqram çərçivəsində ən önəmli məqam da 15-ə yaxın 15 mütəxəssisin, təlimçinin hazırlanması nəzərdə tutulmuşdur ki, bu da Azərbaycanda bu təlimlərin dayanıqlığını təmin etmək məqsədinə xidmət edəcəkdir. Onu da qeyd edək ki, 3 il ərzində hər biri 6 ay olmaqla keçiriləcək təlimlər tamamilə ödənişsizdir. Proqramı uğurla başa vuranlarsa Texnion İnstitutunun rəsmi sertifikatı ilə tərtif olunacaqlar. Aytən Şükürova, Sərxan Daşdəmirov, ITV Xəbər. Davam edirik. Ağşəhər bulvarında kanallardan birinə müsahibə verirdim, amma bulvar işçiləri gəlib müsahibəni dayandırdı. Özümü təqdim elədim, tanıdıqlarını, hörmət etdiklərini dedilər, amma müsahibəyə davam etmək imkan vermədilər. Bunu deputat Milli Məclisin İnsan Hüquqları Komitəsinin üzvü Razi Nurullayev ITV Xəbərə açıqlamasında deyib. 15-20 dəqiqə mən burada soyuğun qarşısında gözlədim və insanlar da yığılmışdı. Özümü çox alçalmış və təhqir olunmuş hiss etdim. Sonra gəldilər ki, Zühru Sayın icazə verilmiş. Kimlə danışdılar, kimlə məsləhətləşdilər və o məsləhətləşən adam ya başa düşmür ki, deputat kimdir, deputat parlament nədir. Millət vəkili elə bunu demişdi ki, bulvar idarəsinin mühafizəsini təşkil edən əməkdaş yaxınlaşaraq icazənin alınmadığı təqdirdə çəkiliş aparılmasının mümkünsüzlüyünü bildirdi. Məsələ ilə bağlı bulvar idarəsi ilə əlaqə saxlamağa çalışsaq da cəhdlərimiz nəticə vermədi. Amma bununla bağlı qurumun mətbuat katibi Könül İmamverdiyeva media nümayəndələrinin müvafiq sorğusuna cavab olaraq deyib ki, Razi Nurullayevin Ağşəhər bulvarında müsahibəsinə hər hansı çətinlik yaradılmayıb. O ki, qaldı bulvar ərazisində çəkilişlərin həyata keçirilməsinə, qurum rəsmisi deyib ki, bu qayda idarənin nizamnaməsində öz əksini tapıb. Nizamnamə ilə özümüz də tanış olma qərarına gəldik. Sənədin 3.2.7-ci maddəsində deyilir ki, bulvar idarəsinin hüquq və vəzifələri arasında Milli Park ərazisində yerləşən təbiət və tarixi mədəniyyət komplekslərinin xüsusi əhəmiyyətli obyektlərin tədqiqinə və təbliğinə, habelə reklamların yerləşdirilməsinə, audiovizual çəkilişlərin aparılmasına razılıq vermək də var. Maraqlıdır, bəs bununla bağlı hüquqşünaslar nə düşünür? Hər hansısa bir müsahibənin alınması təbiət, tarix və mədəniyyət abidələrinin tədqiqi və təbliği olmadığı üçün burada da belə hər hansısa bir azalın tələb olunması doğru bir küçə, meydan, park və xiyabanlar, ictimai yerlər hesab olunurlar. İctimai yerlərdə çəkilişin aparılmasına qanunla heç bir məhdudiyyət yoxdur. Milli park ərazisi də, burdan sərarı bulvar ərazisi də ictimai yer hesab olunur və burada da hər hansısa bir çəkilişin aparılmasına qanunla məhdudiyyət gətirilə bilmək. Nizamnaməsini istinad edən bulvar idarəsi bildirilir ki, bu ərazidə çəkiliş aparmaq istəyən jurnalistlər əvvəlcədən müvafiq icazə almadılar. Amma burada bir digər maraqlı məqam da var. Belə ki, burada istirahat edən turistlər və yaxud da yerli sakinlər telefon vasitəsilə və yaxud da xırda kameralarla rahat şəkildə çəkiliş edə bilərlər və bunun üçün hər hansı icazə tələb olunmur. Biz özümüz də bunun əyani şahidi olduq. Belə ki, bir neçə saat öncə elə bu ərazidə Millət vəkili Razi Nurullayevdən müsahibə aldıq və mühafizəçi bizə yaxınlaşaraq bildirdi ki, əgər müvafiq icazə yoxdursa, deməli, çəkiliş etmək də olmaz. Amma hazırda biz bu çəkilişi mobil telefonla həyata keçirdik və bu ərazidə bizə yaxınlaşan hər hansı bir mühafizəçini görmədik. Süleyman Həmidov, Atababa Vəliyev, Rüfət Əliyev, ITV Xəbər.
Bir müddət əvvəl qanunsuz tikintisi apardılan yerüstü piyada keçidi barədə daha bir reportaj təqdim etmişdik. Artıq həmin keçidin söküntü işləri aparılır. Yaranmış vəziyyətdən məntiqli olaraq belə bir sual yaranır. Necə olub ki, şəhərin mərkəzində belə bir qanunsuzluğa yol verilib? Bu görüntüləri 3 həftə öncə təqdim etmişdik. Koroğlu Rəhimov küçəsində yerüstü piyada keçidinin tikintisi hələ də davam edirdi. Aidiyyatı qurumlar məsələyə görə məsuliyyəti bir-birinin üzərinə atırdı. Nəticə etibarilə müqəssirin kim olduğunu müəyyənləşdirmək mümkün olmadı. İndi isə vəziyyət belədir. Düz elə piyada səkisinin üstündə azmobilli insanlar eyni zamanda müasir şəhər salma normalara nəzərə alınmadan tikilən yerüstü piyada keçidi. Bu əslində elə piyadaların özləri üçün narahatlıq yaradırdı. Dəfələrlə qanunsuz olaraq tikintisi həyata keçirildi. Hazırda nəhayət ki, keçid sökülür. Dövlət Şəhər Salma və Arxitektura Komitəsi bildirir ki, sözü gedən keçidin tikintisi üçün icazə verilməyib. Müvafiq quruma da dəfələrlə bu barədə xəbərdarlıq edilib. Komitə tərəfindən aidiyyatı dövlət qurumlarının müvafiq tədbirlərinin görülməsi üçün bir neçə dəfə məktublar göndərilmişdi. Və elə bunun nəticəsi olaraq da hazırda aidiyyatı qurumlar tərəfindən piyada keçidinin söküntü işləri aparılır. Qeyd edim ki, keçidin inşası tikinti icazəsi alınmadan həmin ərazinin memarlıq, estetik görünüşünə xələl gətirməklə təhlükəsizliyə və eləcə də qanunvericinin digər tələblərinə riayət edilmədən həyata keçirilmişdir. Məsələ ilə bağlı tikintini həyata keçirən quruma Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdik. Bildirildi ki, ərazidə işıqforla tənzimlənən piyada zolağı yaradıldığından yerüstü piyada keçidinin inşası məqsədə uyğun hesab edilməyib. Sözü gedən piyada keçidinin sökülərək başqa ərazidə quraşdırılması nəzərdə tutulub. Qurumdan əlavə heç bir sualımıza cavab verilmədi. Ancaq ərazidə işıqforla nizamlanan piyada keçidinin 2 ilə yaxındır mövcud olduğunu nəzərə alsaq, bildirilən səbəb bir qədər absurd görünür. Ərazisində belə bir qanunsuzluğun həyata keçirildiyi Nərimanov rayon icra hakimiyyətindən isə keçidin tikintisinin onlara heç bir aidiyyatının olmadığı bildirildi. Ekspertlər isə deyir ki, hansısa qurumun belə bir layihəni öz başına həyata keçirməsi inandırıcı deyil və buna dövlət büdcəsindən 100 min manat civarında pul xərclənib. Rayon icra hakimiyyətinə, Bakı şəhər icra hakimiyyətinə, Azərsu, Azərenerji və digər qurumlara, hətta bələdiyyələrə belə ki, həmin o yerdə, ərazidə mövcud olan, onların hər hansı bir infrastrukturunun olub-olmaması barədə məlumatı alır. Texniki əsaslandırılması da həyata keçirilir, yəni onun layihəsi hazırlanır, o layihə razılaşdırılır müvafiq qurumlarla, həm də Arxitektura və Şəhər Salma Komitəsi tərəfindən. Belə, müqəssir hələ də tapılmır. Reallıq isə budur ki, kifayət qədər vəsait artıq neçənci dəfədir ki, əbəs yerə xərclənir. Qurumların koordinasiyasız işindən isə danışmağa dəyməz. Elmira Seyfəddin qızı Zaur Ağamir Qadir Əliyev, İTV Xəbər. Ötən əsrin 80-ci illərində şəhərin energetik futbol komandasının Azərbaycan çempionu və kuboka sahibi olması Şirvanda futbol həvəskarlarını daha da çox atmışdı. Şirvan futbol şəhəri kimi tanınmışdı. Amma 18 il bundan əvvəl şəhərin arenası sökülüb, yenisinin tikintisinə başlanılsa da o da yarımçıq qalıb. İndi şirvanlılar həm futbolsuz, həm də stadionsuz qalıblar. Əslində Şirvan şəhər mərkəzi stadionunun kol-kos basmış arenasını, erroziyaya uğrayan dəmir-beton oturacaqlarını ya da oğurlanan üst örtüklərini dırnaq arası çox məhv etmək olar. Amma heç nə danışmayıb, elə sakitcə kənardan dayanıb baxmaq kifayətdir ki, futbolumuzun hansı səbəbdən inkişaf etmədiyini aydın hiss edəsən. Mənzərə sanki öz-özlüyündə milli futbolumuzun real əksidir. Bir qədər də Qara Bəxtli stadionun keçmişdəki ağ günlərindən danışaq. Şirvan şəhər mərkəzi stadionu 1975-ci ildə istifadəyə verilib. 3000 tamaşaçı tutumu olan stadionda energetik kimi məşhur futbol komandası yetişib. Şəhərin yeniyetmələrdən ibarət futbol klubu isə SSR çempionu Dəri Topun sahibi olub. Vaxtı ilə bu stadionda kütləvi surətdə nəinki futbol mütəxəssisləri, idmançılar, idmanın digər növündə məşğul olan idmançılar da gəlirdi. Burada təlim məşqləri keçirilib, bir dənə futbol idman növü üzrə yoxa, digər idman növləri üzrə. Bizim hətta burada yetişən idmançılarımız keçmiş SSR miqyasında yüksək nəticələr əldə ediblər. İndi isə onlar tarixə qovuşub. Çünki köhnə stadion sökülüb, yenisinin tikintisi isə göz qabağındadır. Deyilənlərə görə 2005-ci il yanvarın ilk günlərində
yeni stadionun tikintisinə start verilir. Təbii ki, bu futbol sevərlər şəhər əhalisi tərəfindən böyük sevinclə qarşılanır. Lakin onların bu sevinci elə də uzun çəkmir. 3 ildən sonra, yəni 2008-ci ildə hansı səbəbdənsə stadionun tikintisi dayandırılır. O dayanan, bu dayanan üstündən düz 15 il keçib. Bərbat vəziyyətə düşən stadionu görən Şirvanlıların isə ürək ağrısı ilə bu mənzərəni seyretməkdən başqa çarəsi qalmır. Gördüyünüz ki, hamısı qalıb yağışın altında, sökülür, taxılı, uğrayır, dağılır da stadionu. Çünki bəzi bir-iki ildə keçsə bu stadion tamam uçub dağılacaq. Sakinlərin dediyinə görə 8200 tamaşaçı tutumuna malik stadionda mini meydança, 2 mərtəbəli otel və köməkçi tikililər də inşa edilib. Amma təəssüf ki, görünən işlər də bu illər ərzində sıradan çıxaraq mahiyyətini itirib. Tikintinin yarımçıq qalmasının səbəbinə gəlincə nə bilən var, nə də deyən. Uşaq futbolunda işləyirik, məşəyirik. Biz məcbur oluruq ki, stadion, şəhərin stadionu olmadı günə görə. Uşaqları Azərbaycanda klublara məcburan veririk ki, şəhərin, uşaqların gələcək perspektivi itməsin. Əgər şəhərimizdə stadion olsa, uşaqlarımız elə öz şəhərlərinin komandasında iştirak edə bilər. Öyrəndik ki, tikintisi yarımçıq qalan stadion Sokarın balansındadır. Məsələ ilə bağlı quruma 2 dəfə rəsmi müraciət edib həftələrlə cavab gözləsək də, qarşı tərəf məsələyə aydınlıq gətirmək istəmədi. Uzun sözün qısası, tikinti işləri kimi suala cavab almaq cəhdimiz də yarımçıq qaldı. Elə eyni ilə illərdir əlacını axtardığımız Azərbaycan futbolunun dərdi kimi. Təyyar Nəsirli, Samir Qubadov, Anar Abbasov, İTV Xəbər, Şirvan. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.